Olamayız şagirdler, bugün biz sizinle 5. sınıf namaz zor riyaziyyatdan qiymətləndirmə tapşırıqları kitabından böyük tümatik qiymətləndirmə nömrə 2A variantı səhifə 80 və 81-i işləyəcəyik. Birinci sual. Birinci sualda 2 onluq kəsrin cəmi verilmişdir və bunlardan A, B, C və D-nin cəmi soruşur bizdən. Evet, bütün cəmin sonu 1 ilə bitən ədəddir. Nəyin üzərinə, hansı ədədin üzərinə 3 gəlsəm, 1 ilə bitən bir ədəd olacaq. Bu ədədimiz, rəqəmimiz 8-dir. Deməli, D-miz 8. 8-in üzərinə 3 gəldim. Etdi 11, 1 yazdım, 1 yadda. Deməli, C-nin üzərinə 2 gələndə 4 edir. Lakin 1 yadda var idi. Ona görə də edir. C üzərinə 2 üzərinə 1 etdi 3. C üstünə 3 gələndə edir 4. Yəni C bərabərdir 4 3 1. C-miz oldu 1. Daha sonra B-nin üzərinə 5 gələndə 8 edir. Deməli B-miz də 3-dür ki, 3-ün üzərinə 5 gəldikdə 8 edir. A-mız da A-nın üzərinə 3 gələndə 6 edir. Deməli, A-mız da 3-dür ki, 3-ün üstünə 3 gələndə 6 etsin. Deməli, A bərabərdir 3, B bərabər 3, C 1, D bərabər 8 və bunların cəmini istəyir bizdən. 3-ün üzərinə 3 plus 1 plus 8 da bərabərdir 6, üzərinə 9 gələndə 2 də etdi 15. Variant A variantı. Artıq 13,2 bərabərdir 15,3 olarsa, 3,5 artıq 24,4 ifadəsinin qiymətini tapın. Azalan çıxılan fərq, azalan tapmaq üçün çıxılanma fərqi toplamaq lazımdır. Yəni A bərabərdir 15,3 plus 13,2. İndi toplayaq. 3-ün üzərinə 2 gəldim, etdi 5, 1 cür. 5-in üzərinə 8, 1-in üzərinə 2, 28,5. İndi verilən ifadədə A-nın yerinə 28,5-i qoyaq. Yəni, 3,5 vur, 28,5 çıx, 24,4. Bək, 28,5 vur, 3,5. 5 vur 5, 25, 2 yadda. 5 vur 8, 40, 2 yadda olduğu için 42, 4 yadda. 5 vur 2, 10, 14. 3 vur 5, 15, 1 yadda. 3 vur 8, 24, 1 yadda olduğu için 25, 2 yadda. 3 vur 2, 6, 2 yadda 8. 5, 7, 9, 9, 2 verdim. 99 tam yüzde 75. İndi 99 tam 175-i hasilin yerinə yazın. Çıxmamayın. 99 tam 175 çıx, 24 tam 4. 5, 4, 7-dən 4-ün çıxıram etdi 3, 9-dan 4-ü çıxdım 5, 9-dan 2-ün çıxdım 7, 75 tam 35. Cevap C variantı. İki ədədin cəmi 14,5-dir. Ədədlərdən biri digərindən 3,3 qədər böyük olarsa, böyük ədədi tapın. Ədədlərdən biri digərindən 3,3 qədər böyükdür, deyir. İki ədəddir. Biri A-dır, digəri isə deyir, bundan 3,3 qədər böyükdür. Yəni, A-nın üzərinə 3,3 gəlirəm. Bundan 3,3 qədər böyükdür. Daha sonra deyir, iki ədədin cəmi 14,5-dir. Bunların cəmi A plus, A plus 3,3 bərabərdir 14,5. A və A-nın cəmi etdi 2A. Üzərinə gəlirik, 3,3 bərabərdir 14,5. Toplanan cəmi, məcud toplananı tapmaq üçün cəmi məlum toplananı çıxmaq lazımdır. 2A bərabərdir. 14,5 çıx, 3,3. 5-dən 3-ün çıxdım etdi 2, verdim. 4-dən 3-ün çıxdım 1, 11,2.
A bərabərdir 11 tam onda 2-də bölürük 2-yə. 11-in içində 2-miz 5 dəfə 5 bölü 2 10 çıxıram 1. 2-ci aldıq 12-də də 2-miz vergül atırıq 12-də də 2-miz 6. 5 tam onda 6. A-mız oldu 5 tam onda 6. Və bizdən böyük ədədi soruşur. Böyük ədəd də A plus 3 tam onda 3-dür. Yəni 5 tam onda 6-nın üzərinə gəlirik 3 tam onda 3-ə. Bu da bərabərdir. 6-nın üzərinə neçə gəldim? 9 vergül. 5-in üzərinə neçə gəlirəm? 8. 8 tam onda 9. Variant D variantı. Torbada 12, 15, 20, 24, 36, 38, 24, 50, 55, 70 ədədləri yazılmış kartlar var. Torbadan bir kart çıxarsaq, bu ədədin 6-ya bölünməsi ehtimalını tapın. Gəlin, ilk öncə 6-ya bölünənləri seçək. 12 6-ya bölünür, tam bölünür. 15 6-ya bölünür, qalıq qalır. 20 də böldükdə qalıq qalır. 24 tam bölünür, 36 tam bölünür, 38 yox, 24 tam bölünür, 50 bölünmür, 55 bölünmür, 70 də bölünmür. Hər hansı bir A hadisəsinin ehtimalı PA bərabərdir. Surətdə əlverişli halların sayı bölünsün məxrəcdə bütün mümkün halların sayına olan nisbətinə bərabərdir. Bütün mümkün halların sayı, ümumi burada neçə ədəd var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dənə. Deməli, bütün mümkün halların sayı bitti 10. Əlverişli halların sayı da 6-ya bölünənlərin sayıdır. 1, 2, 3, 4, 4 dənə. 4-ü 10-a böldükdə 0-ın sayı qədər vergül sola gedir. 1 vergül, yəni 0 tam onda 4. Yəni cavab 0 tam onda 4 variant B variantı. Keçək 5-ci suala. Tərəfləri natural ədədlərlə ifadə olunan düzbucaqlının sahəsi 56 kvadrat santimetrdir. Bu düzbucaqlının perimetri aşağıdakı ədədlərdən hansı ola bilməz? Bizə düzbucaqlının sahəsini verib, biz bilirik ki, düzbucaqlının sahəsi A vur B-yə bərabərdir. A vur B-mizə 56 verib. Bütün gəl mümkün halları yazaq A və B-yə uyğun. Belə çəkək. A-ya 1 versək, B-miz 56 olmalıdır ki, 1 vur 56, 56-ya bərabər olsun. 2 versək, 2 vur 28, 56-dır. Deməli, B-miz 28 olur. Daha sonra 3 verə bilmərik, çünki 56 3-ə bölünmür, tam bölünmür. Deməli, 4 veririk. 4 verdikdə də olur 14. Yeddi verə bilərik. Yeddi vur 8, 56 edir. Başqa, 14 verdik. Yəni, biz 14 də yaza bilərik. 14 verdikdə 4-ə vurmalıyam ki, 56 olsun. Heç bir şey dəyişməyədir. Çünki yazmışıq biz 4 və 14-də. Mümkün hallarda yazmışıq. Və bizdən perimetrin. Soruşur ki, hansılar hansı ola bilməz. Hesablar verir perimetrin. Biz bilirik ki, perimetri 2 vur A plus B-yə bərabərdir. Yerinə yazaq. P bərabərdir 2 vur A və B 1 plus 56. Bu da bərabərdir 2 vur 57, 114. İkinci, P bərabərdir 2 vur A plus B. Yəni 2 plus 28. 2 plus 28 etdi 30. 2 vur 30 da 60. Sonra 4 və 14, 2 vur olsun, 4 və 14-ün cəmi etdi 18, etdi hasilimiz 36. Burada da 7 və 8-in cəmi etdi 15, hasilimiz 30. Və verilən variantlarda 30, 60 və 36 var, amma 48 yoxdur bizim aldığımız cavabların arasında. Deməli, variant D variantı. Altı. 5-də 3 hissəsi 4 tam onda 2 olan ədədin 45%-ni tapın. Bunun 5-də 3 hissəsi 4 tam onda 2-yə bərabərdir. Yəni 5-də 3 hissəsini tapmaq üçün 5-də 3-ə vurmaq lazımdır ki, bu da bizə 4 tam onda 2-ni verir. Belli. Deməli, A vur
5-də 3 bir o deməkdir ki, a var 3, yəni 3a böl 5 deməkdir. 4,2-yə bərabərdir. Bölünən bölən qismətdir. Bölünən tapmaq üçün qismətdir, bölənə vurmaq lazımdır. 4,2 vurulsun 5. 3a bərabərdir 4,2-ni 5-ə vurduqda edir 21 və vuruq hasil, məçul vurğu tapmaq üçün hasili məlum vurğa bölmək lazımdır. 21 bölünsün 3. A da bərabərdir 7. Və bizdən həmin tapdığımız ədədin 45%-ə soruşur. Yəni 7 vur 45% böl 100%. 45-i 7-yə vurduqda edir 315% böl 100%. Yüzdə 2 sıfır var, 2 vericilə salacaq dedik işte 1, 2, yəni 3,15 və variant B variantı. Beş kiçik bərabərdir x plus 3, kiçikdir 10 bərabərsizliyini ödəyən natural ədədlərin cəmini tapın. Biz buna 2 yolla yaza bilərik. Birincisi seçmə yolundadır ki, x-a rəqəmlər verəcəyik, verək. X-a 1 verək. 1-in üzərinə 3 gəldim, etdi 4. 5, 4-dən kiçik deyil, ödəmədi. 2 verək. 2-in üzərinə 3 gəldim, etdi 5, ödəyir. 3 verək. 3-in üzərinə 3 gəldim, etdi 6. 5, 6-dan kiçikdir, ödəyir və 10-dan da kiçikdir. Sonra 4 verək. 4 verdikdə 4-ün üzərinə 3 gəldim, etdi 7. 7, 5-dən böyük, 10-dan kiçikdir, ödəyir. 5 verək. 5-in üzərinə 3, 8. 8, 5-dən böyük, 10-dan kiçikdir. Bu da ödədi. 6 verək. 6 üzərinə 3, 9. 9, 5-dən böyük, 10-dan kiçikdir. Bu da ödədi. 7 verək. 7-in üzərinə 3, 10 elədi. 5-dən böyükdür, amma 10-dan kiçik deyil. Deməli, ödəmədi 7. Deməli, ödəyənlər 2 və 6 arasındakı rəqəmlər 2 və 6 da daxildir. İkinci yolda... Hər tərəfdən, deməli, 3-ü çıxaq. 5 çıx 3, kiçik bərabərdir 2 plus 3 çıx 3, o da kiçikdir 10 çıx 3. 5-dən 3-ün çıxdım, etdi 2, kiçik bərabərdir. 3-lər getdi, 0 edir, deməli 2, bu da kiçikdir, ondan 3-ün çıxdım, etdi 7. Deməli, 2, 2 daxildir, 7 daxil deyil, aralığındadır. Yəni, 2, 3, 4, 5... 6, 7 daxil deyil. 2 yolla da alınır. Deməli, bizdən bunların cəmini istəyir. 2 plus 3 da bərabərdir. Cəm etdi 20. Variant C variantı. (25.4), 19.8 və x ədədlərinin ədədi ortası 18.3 olarsa x-ı tapın. Biz bilirik ki, ədədi orta verilən ədədlərin 1, 2, 3, 3 ədədin cəminin sayına bölünməsinə bərabərdir. Deməli, 25.4 plus 19.8 plus x böl, bunların da sayı da 1, 2, 3-dür. 3-ə qismətlə bölünmək. Yox, bölmək. Bölürük 3-ə, bərabər edirik. Verilən ədədimiz də 18,3. 25,4 plus 19,8 plus 2 bölək 3-ə, bərabərdir 18,3. İlk öncə sürətlə hesablayaq. 25,4-ün üzərinə 19,8-i gələk. 4-ün üzərinə 8 etdi 12, 1 yadda, vergül. 5-ün üzərinə 4, 9, 14, 1 yadda olduğu üçün 15, 1 yadda, 2 və 1, 3, 1 yadda olduğu üçün 4. 45,2. Plus x böl 3 bərabərdir 18,3. Bölünən, bölən, qismət. Bölünəni tapmaq üçün bölənin qismətə vurmaq lazımdır. Yəni, 45,2 plus x-ı tapmaq üçün 3-ü 18,3-ə vurmaq lazımdır. Bu da 45,2 plus x bərabərdir. 3 vur 18,3 hasilimiz 54,9 edir.
Toplanan, toplanan, cəmi məçul toplananı tapmaq üçün cəmdə məlum toplananı çıxmaq lazımdır. 54,9 çıx, 45,2. Və x bərabərdir. Çıxma əməlində cavabı 9,7. Variant A variantı. Çalışma 9. 3,6 vur, A çıx B bərabərdir. 129,6 olarsa, A çıx B ifadəsinin qiyməti ən böyük 2 rəqəmli ədəddən neçə vahid kiçikdir? İlk öncə buradan A çıx B-ni tapaq. Vuruq, vuruq, hasil. Məçul vuruqu tapmaq üçün hasili məlum vuruqa bölmək lazımdır. 129 bölünsün, 129,6 bölünsün, 3,6. İlk öncə bölməməni yerinə yetirək. Biz bilirik ki, bölən tam ədəd olmalıdır. Deməli, ona vurmalıyam ki, tam ədəd olsun. Böləni tam, ona vururamsa, deməli, bölünən də ona vurulmalıdır ki, vergül bir vahid sağa gedir. Deməli, 129-da 36-mız 3 dəfə. 3 vur 6, 18, 1 yadda. 3 vur 3, 9, 1 yadda olduğu üçün 108. Çıxdı da 1, 2, 21. Və altında gəlirik. 6 dəfə 216-36-mız. 0. Deməli, bölünməli 36. Deməli, A tipimiz 36-dır. Və bizdən ən böyük 2 rəqəmli ədəddən neçə vahiddir? Neçə vahid kiçikdir A tipi? Ən böyük 2 rəqəmli ədədimiz 99-dur. 99-dan 36-nı çıxaq, 7,63. Deməli, ən böyük 2 rəqəmli ədəddən 63 vahid kiçikdir. Və cavab 63, variant A variantı. (18, 15, N, 22, 44 və 41) sırasının ədədi ortası 30-dur. Bu sıranın medianını tapın. Ədədi ortası 30-dur, yəni verilən ədədlərin cəminin sayına olan bölünməsinə alınan cavab 30-dur. Bunları gəlməyəcək. 18-in üzərinə 15 plus, N plus, 22 plus, 44 plus, 41 bölünsün. 1, 2, 3, 4, 5, 6. 6-ya bölürük, edir 30. Bunların cəmi bizə verəcək 140. 140-ın üzərinə eni gəlirəm, bölürəm 6-ya, bərabərdir 30. Bölünən, bölən, qismət. Bölünəni tapmaq üçün qisməti bölənə vurmaq lazımdır. 30 vur 6. 140 üstünə n bərabərdir. 30 vur 6, 180. 140-ın üzərinə n gəldikdə 180 verilir bizə. Toplanan, toplanan cəm, məçul toplanan tapmaq üçün cəmdə məlum toplanan çıxmaq lazımdır. 180-dən 140-ı çıxıram, etdi 40. N 40-dır. Və bizdən median soruşur. N-imiz oldu 40. Median da ən ortada duran ədədimizdir. Ən ortada duran ədəd bu ikisidir. 40 və 22 və 2 ədəd olduqda bunların cəminin yarısı tapılır ki, 40 plus 22 böl 2. 40-ın üzərinə 22 gəldikdə 62 böl 2. Bu da bərabərdir 35. 10-cu sualda median 31-ə bərabərdir. A variantı. 2 o f-i tapın. Verib bizə bucaqları. 2 o f-ə bir alfa bucaq verək. Biz bilirik ki, açıq bucaq A, O, B 180 dərəcədir ümumi. Bu isə ümumi 180 dərəcədir. Deməli, 21, alfa və 32 dərəcələrin cəmi ümumi işdə 180 etməlidir. Yəni, 21 dərəcə plus, alfa plus 32 dərəcə bərabərdir 180 dərəcəyə. 21 və 32-nin cəmi etdi 53 dərəcə, bu da bərabər 180 dərəcə.
toplanan toplanan cəm, məçul toplanan tapmaq üçün cəmlə məlum toplananı tapmaq lazımdır. Üstəşdikdən 53 çıxdıqda 127 dərəcə edir. Variant C variantı. Kilogramın 25% 0,3 tonun hansı hissəsini təşkil edir? Deməli 480 kilogramın 25%-ni tapaq. 480-dan 25%-ə vurur, 100%-ə bölmək deməkdir. 25 və 100-ü ixtisar aparırıq, 25-ə ixtisar gedir, 25-i 25-ə bölmüşdə 1, 100-ü 25-ə bölmüşdə 4 edir. 480-ı da 4-ə bölək, edir 120 kilogram. Və 120 kilogram 0,3 tonun hansı hissəsini təşkil edir? Biz bilirik ki, 1 ton 1000 kilogramdır. 1 ton 1000 kilogramdır. Deməli, mən 0,3 tonu tapmaq üçün kilogramı çevirmək üçün 0,3-ü 1000 kilograma vurmalıyam. Vur 1000 kilogram. Da bərabərdir. 3 sıfırların sayı 3, 3 vergül sala gedəcəkdir ki, bu da 300 edir, 300 kilogram. Deməli, bizdən bunun 300 kilogramın hansı hissəsini təşkil edir 120? Bunu tapmaq üçün 300-də 120 yazıram. Və ixtisar aparıram. 60-a ixtisar gedir. 120-ni 60-a böldükdə edir 2. 300-də 60-a böldükdə edir 5. Deməli, 5-də 2. 5-də 2 hissəsini təşkil edir variant B variantı. 5, 3-də 2, 4, 0,5 və s. ədədlər verilib. Sırasından təsadüfən seçilən ədədin kəsr ədəd olması ehtimalını tapın. İlk öncə kəsr ədəd. Kəsr ədədləri göstərək, kəsr ədədlər 3-də 2, 4-də 3 və 8-də 5. Və hər hansı A hadisəsinin ehtimalını biz bilirik ki, PA bərabərdir. Bütün mümkün halların sayı məxrəcdə yazılır və əlverişli halların sayı surətdə. PA bərabərdir. Bütün mümkün halların sayı ümumi. Burada 10 ədəd var. Yəni, məxrəci 10 yazıram. Əlverişli halların sayı da kəsr olan ədədlərdir. 1, 2, 3-dür. Bu da bərabərdir. 3 ona böldükdə edir. 0,3. Yəni, variant A variantı. 10. Şəkildəki bərabər tərəfli üç bucaqların perimetrləri cəmi 27,9 cm olarsa, AN parçasının uzunluğunu tapın. Hər biri bərabər tərəfli üç bucaqdır. Biz bilirik ki, bərabər tərəfli üç bucağın bütün tərəfləri bir-birinə bərabərdir. A verək böyük üç bucağa, kiçik üç bucağa B verək, digərini isə C verək bütün tərəflərinə. Və bunların ümumi hamısının perimetri, yəni birinci üç bucağın perimetri 3A-dır, ikinci üç bucağın perimetri 3B, digərininki isə 3C-dir, biz bunu bilirik. Və bunların ümumi cəmi 27,9 verilir. İndi bizdə AN parçanın ümumi uzunluğunu soruşur. Uzunluğu da A, B və C-nin cəminə bərabərdir. Bu hissə A, buradan bura B və buradan bura da C-yə bərabərdir. Bunların da ümumi cəmi bizə A-yini verəcəkdir. A-yini verəcəkdir. A-n bərabərdir, A plus B plus C-yə bərabərdir. Bunu biz bilirik. Buradan yazım. Cəm bu veriləndən biz 3-ü mötərizi xaricdən çıxardıq. 3-ü mötərizi xaricdən çıxardıqda 3A-nı 3-ə böldükdə etdi A, 3B-ni 3-ə böldükdə B, 3C-ni 3-ə böldükdə isə C edir. 27,9 vuruq, hasil. Məçul vuruqu tapmaq üçün hasili məlum vuruqa bölmək lazımdır. 27,9-u 3-ə bölürəm. A plus B plus C bərabərdir 9,3.
Ve bizden A'yı soruşur. A plus B plus C'ni. Biz tapdıq da A plus B plus C'ni cəmi 9 tam onda 3'dür. Deməli A yenimiz de 9 tam onda 3'e beraberdir. Variant D variantı. Bir yüzünün perimetri 4 tam onda 8 santimetre olan kubun həcmini tapın. Biz bilirik ki, kubun üzü kvadratdır. Kvadratın perimetri de 4A'ya beraberdir. Ve bunun perimetri 4 tam onda 8 verir. Vuruq vuruq hasil, məçul vuruqu tapmaq için hasili məlum vuruqa bölmək lazımdır. A beraberdir 4 tam onda 8'e 4'e bölüşdə edir 1 tam onda 2. Deməli, 1 tam onda 2 tapdıq. Ve bizden həcmini soruşur. V bərabərdir, A kubudur həcmi. Deməli, V bərabərdir, 1 tam onda 2'nin kubu. Bu da bərabərdir, 1 tam onda 2, vur 1 tam onda 2, vur 1 tam onda 2. Ümumi hasilimizin cavabı 1 tam minde 728 edir. C variantı. Bunun altıncı sual. 25 tam onda 2, 12 tam onda 6, 6 tam onda 3 vs. ardıcılığının növbəti 2 həddinin cəmini tapın. Mən ardıcılığına baxanda fikir verirəm ki, 25 tam onda 2-ni 2'ye böldükdə edir 12 tam onda 6, 12 tam onda 6-ni 2'ye böldükdə edir 6 tam onda 3 və belə-belə davam edəcəkdir. Və bizdən 6 tam onda 3-dən sonraki 2 həddinin cəmini soruşur. Deməli, 6 tam onda 3-ü 2'ye bölüm. Edir 3 tam yüzde 15. Deməli, bundan sonraki hər 3 tam yüzde 15'dir. Daha sonraki həddi tapmaq üçün yine 3 tam yüzde 15'i bölüm 2'ye. Bu da edəcək 1 tam mində 575. Və bizdən digər 2 həddinin cəmi soruşur. 3 tam yüzde 15 və 1 tam yüzde 1575-in cəmi. Yeddi və 5-in cəmi etdi 12, 1 yadda. 5 və 1-in cəmi 6, 1 yadda 7, 4. Da edir 4 tam yüzde 725. Variant B variantı. X vur X, çıx 2 bərabərdir 62. Təliyinin natural kökünü tapın. Azalan, çıxılan, fərq. Azalanı tapmaq üçün çıxılanla fərqi toplamaq lazımdır. 62 plus 2. X vur X bərabərdir 64. Hansı rəqəmi öz-özünə vurduqda 64 edir? Bu rəqəmimiz 8-dir. X bərabərdir 8. Və cavab C variantı. Keçək 18-ci suala. Ölçüləri 5 desimetr, 7 və 9 desimetr olan düzbucaqlı paralelepipedin səthinin sahəsini tapın. Səthinin sahəsi bərabərdir 2 vur AB plus AC plus BC hasilərinin cəminə bərabərdir. İndi yerində yazaq 2 vur. A vur B'miz 5 vur 7 plus 5 vur 9 plus 7 vur 9 da bərabərdir 2 vur 35 plus 45 plus 63. Bunun ümumi cəmi edəcək 143 və hasilimiz də 286 ilə bərabərdir. Cavab A variantı. C ədədi A və B ədədlərin ədədi ortası olarsa uyğunluğu müəyyən edin. Birincidə A-nı 45 tam yüzdə 77, B-ni 39 tam yüzdə 13 verir. Deməli, C ədədi A və B-nin cəminin yarısına bərabərdir. Çünki ədədi ortasını deyir, ədədi ortada, yəni 2 ədəd olduğu üçün 2-yə böləcəyik. 45 tam yüzdə 77 plus 39 tam yüzde 13 böl 2. Bərabərdir C-dir bu. Bu
Zemreç 45 Temmuz'da 77 plus 39 Temmuz'da 12. 7 ve 3'ün cəmi 10, 0 yazıram 1 yadda. 7 ve 1'ün cəmi 8, 1 yadda 9. 5 ve 9'ün cəmi 14, 1 yadda 8. 84 tamında 9, 84 tamında 9 böl 2. 84 tamında 9'da 2'ye böldü 2'de edir 42 tamında 45. Verilən variantlardan birinciye C variantı uyğundur. Keçək ikincisinə. Ana 38 tamında 5. B'ni 22 tamında 6 verir. Bunları cəmləyək. Böləyək 2-yə. Beşin üzerine 6 geldi, işte 7, 11, 1 yadda veririz. 7 üzerine 8, 15, 1 yadda olduğu için 16, 1 yadda 66 tam onda 1. Böl 2'ye ve bölme əməlimizin cevabı da 30 sümümüzde 5. Verilen variantlardan da ikinciye Y variantı uyğundur. Geçek üçüncüye. Ama 51 tam yüzde 51, B'ni 41 tam yüzde 39 vermiştir. Ədədi ortasında toplayıb 2'ye bölürük. 51 tamında 51 plus 41 tam yüzde 39 bölünsün 2. 51 tam yüzde 51. Üzerine gelək 41 tam yüzde 39. 9'un üzerine 1 geldi işte 10 sıfır yazıram 1 yadda. 5 üzerine 38 1 yadda olur için 9 virgül. 1 üzerine 1, 2, 9, 92 tamında 9. Bölünsün 2 edir. 46 tam yüzde 45. Ve verilen variantlardan da üçüncüye A variantı uyğundur. Demek ki 19. sualımızın cevabları birinciye C, 2'ye G, 3'ye A aiddir. Keçək 20. suala. 15, 18, 22, x plus 4, 31 ve 34 ədədlər sırası üçün uyğunluğu müəyyən edin. Birincisində deyir ki, modası 18'dir. Moda biz bilirik ki, ən çox təkrarlanandır. Verilən ədədlərdən təkrarlananı yoxdur arasında. Deməli, moda 18'dirsə, 1-18'imiz var, ikinci məlum olmayan x plus 4'də 18 olmalıdır ki, təkrarlanan 18 olsun, yəni moda 18 olsun. Deməli, birincidən x plus 4 bərabərdir 18'ə, toplanan cəm, məçul toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxmaq lazımdır. X bərabərdir 14'ə. Deməli, birinciyə 14 cavab Y. İkinci. İkincidə moda 22'dir. Dediyim kimi, 20'dən təkrarlanan yoxdur. Məlum olmayan X plus 4'də 22 olmalıdır ki, ikisi bir yerdə bir təkrarlanan olsun ki, 22 olsun. Deməli, X plus 4 bərabərdir 22. X bərabərdir 22 çıx, 4. X də bərabərdir 18. Verilən variantlardan ikinciyə də B variantı uyğundur. Üçüncü, modası 15'dir. Moda 15 olması üçün X plus 4 15'ə bərabər olmalıdır. X bərabərdir 15 çıx, 4. X bərabərdir 11. Və verilən variantlardan da üçüncüyə C variantı uyğundur. Deməli, 20-ci sualda cavablar 1-ə Y, 2-ə B, 3-ə C-dir. Oldu, sağ olun, gələn dərslərdə görüşərik.